Bu videoda bir-biriyle əlaqəli bir neçə mövzu barədə danışmaq istəyirəm və onlar əslində həqiqətən sadədirlər. Amma bəzən insanların beynini çox qarışdırırlar. Ümid edirəm ki, biraz ilərləyə bilərik. Başlamaq üçün yaxşı bir yer. Gəlin təsəvvür edək ki, burada bir qab var. Deyək ki, bu mənim qabımdır və bu qabın içərisində bir qədər su molekulu var. Sadəcə bir miqdar su molekulu var. Hamısı bir-birinə sürtünürlər. Maye şəklindədirlər. Bu, maye sudur. Su molekullarının içərisində bəzi şəkər molekulları var. Bəlkə şəkəri bu çəhrayı rəngdə edərəm. Yəni burada bir qədər şəkər molekulları var. Yenə də lap çox su molekulları var. Bunu aydın şəkildə qeyd etmək istəyirəm. İndi bu cür vəziyyətdə daha çox olan şeyə həll edici deyirik. Yəni bu vəziyyətdə daha çox su molekulları var və sözün əsl mənasında molekulların sayının daha çox olduğunu görə bilərsiniz. Mol və bütün bunlarla bağlı müzakirəyə girməyəcəyim. Çünki hələ bunlarla qarşılaşmış olmaya bilərsiniz. Ancaq təsəvvür edin ki, daha çox olanı həll edici olaraq adlandıracağıq. Yəni bu vəziyyətdə su həll edicidir. Və daha az nə varsa, bu vəziyyətdə bu şəkərdir. Bu həll olan maddə hesab olunur. Bu şəkər olmaq məcburiyyətində deyil. Bu vəziyyətdə suda daha az olan hər hansı bir molekul ola bilər. Və şəkərin suda həll edildiyini deyirik. Və buradakı hər şeyə su və şəkər molekullarının birləşməsinə məhlul deyirik. Biz bütün bu şeyə məhlul deyirik və məhlul həll ediciyə və həll olunan maddəyə malikdir. Həll edici sudur. Həll etməni edən şey budur və həll olan şey şəkərdir. Bu həll edicidir. İndi bütün bunlar sizin üçün təkrar ola bilər. Amma bunu bu səbəbdən edirəm. Çünki diffuziya haqqında danışmaq istəyirəm. Və əslində məsələ olduqca sadədir. Deyək ki, eyni qabım var. Burada diffuziya haqqında danışmaq üçün biraz fərqli qab çəkməyimə icazə verin. Su və şəkərə qayıdacağıq, xüsusən də suya. Deyək ki, burada bir konteynerimiz var və deyək ki, orada sadəcə bir qədər, deyək ki, içərisində bəzi hava hissəcikləri var. Hər hansı bir şey ola bilər, oksigen və ya karbon dioksid. Buna görə icazə verin, burada bir neçə hava molekulu çəkim. Yəni bunun qazlı olduğunu, yalnız mübahisə naminə qazlı oksigenin olduğunu deyək. Yəni bunların hər biri O2-dir, bunların hər biri. Düzdür. Və deyək ki, bu mövcud konfigurasiyadır. Bunların hamısı buradakı boşluqdur və biraz temperatur var. Yəni bu su molekulları bir növ kinetik enerjiyə sahibdirlər. Orada bir növ təsadüfi istiqamətdə hərəkət edirlər. Sualım budur, bu növ qabda nə baş verəcək? Yaxşı, bunlardan hər hansı biri təsadüfi şəkildə bir-birinə dəyəcək, onların yuxarı sol istiqamətdə olan şeylərə dəymə ehtimalı aşağı sol istiqamətdəki şeylərə dəymə ehtimalından daha yüksəkdir. Beləliklə, əgər bu aşağı sol istiqamətdə gedəcəksə, bir şeyə dəyəcək və sonra yuxarı sağ istiqamətdə sıçrayacaq. Ancaq yuxarı sağ istiqamətdə sıçrayacaq heç nə yoxdur. Ümumiyyətlə, hər şey təsadüfi istiqamətdə irəliləyir. Ancaq sağ istiqamətdə irəliləyə bilmə ehtimalınız daha yüksəkdir. Sola gedəndə bir şeyə dəymə ehtimalınız daha yüksəkdir. Yəni bu, təxminən məntiqli səslənir. Vaxt keçdikcə bu sistemin bir növ tarazlığa gəlməsinə icazə versəniz, bunun nə mənaya gəldiyinə dair detallara girməyəcəyim. Bunu görmək istəsəniz, termodinamika videolarına baxa bilərsiniz. Nəhayət görəcəksiniz ki, qab buna bənzər bir şeyə oxşayacaq. Buna zəmanət verə bilmərəm. Əslində buna bənzər qalma ehtimalı var, lakin çox güman ki, bu 5 hissəcik nisbətən yayılacaq. Bu diffuziyadır və belə ki, bu həqiqətən hissəciklərin və ya molekulların yüksək konsentrasiyadan aşağı konsentrasiyalı ərazilərə yayılmasıdır. Elə deyilmi? Bu vəziyyətdə molekullar bu istiqamətdə yüksək konsentrasiyadan aşağı konsentrasiyalı əraziyə yayılacaq. İndi deyirsiniz, konsentrasiya nədir və konsentrasiyanı ölçməyin bir çox yolu var. Siz molyarlıq və molallıq və bunların hamısına baxa bilərsiniz. Ancaq ən sadə şəkildə fikir budur ki, vahid boşluqda bu hissəciklərin nə qədərinə sahibsiniz? Beləliklə, burada vahid boşluqda bu hissəciklərdən çox var və burada vahid boşluqda bu hissəciklərdən çox azı var. Yəni, bu yüksək konsentrasiyadır və bu aşağı konsentrasiyadır. Beləliklə, bu kimi digər təcrübələri təsəvvür edə bilərsiniz. Belə bir məhlul təsəvvür edə bilərsiniz. Buna bənzər bir şey edək. Gəlin deyək ki, iki qabım var. Gəlin məhlul vəziyyətinə qayıdaq. Bu qaz idi, amma bu nümunə ilə başlamışdım. Beləliklə, gəlin bu nümunə ilə davam edək. Beləliklə, deyək ki, orada sudan və şəkər molekullarından daha böyük qapı var. Digər tərəfdən bir qədər su molekulu var.
Yəni bir çox su molekulu var. Yəni burada su molekullarım olsaydı, hamısı təsadüfi istiqamətdə çıçrayır və su molekulunun bu yolu getmə ehtimalı bu yolla getməsi ehtimalına bərabərdir. Hər iki tərəfin eyni dərəcədə su molekula sahib olduğunu düşünsək, əks halda təzyiqlər fərqi olardı. Ancaq deyək ki, bunun üstü bunun üstü ilə eynidir. Yəni bu və ya digər istiqamətdə getdikcə artıq təzyiq yoxdur. Beləliklə, hər hansı səbəbə görə daha çox su molekulu sağ istiqamətdə getsəydi, sonra birdən bura daha çox su ilə dolardı və bunun baş vermə ehtimalının olmadığını bilirik. Yəni bu yalnız iki su qabıdır. İndi içərisinə biraz həll olan maddə qoyaq. Gəlin içərisində bir qədər həll olan maddə həll edək və deyək ki, bütün həll olmanı sol tərəfdə edirik. Beləliklə, biraz şəkər molekullarını sol tərəfdə qoyduq və bunlar bu kiçik boruya sıxacaq qədər kiçikdir. Elədiyim bir fərziyyə budur. Bəs nə olacaq? Bunların hamısı bir növ kinetik enerjiyə malikdir. Hamısı ətrafda sıçrayır. Vaxt keçdikcə su geri və irəli gedir. Bu su molekulu bu şəkildə gedə bilər. Bu su molekulu bu şəkildə gedə bilər, ancaq bir-birlərini itələyirlər. Lakin zaman keçdikcə bu böyük şəkər molekullarından biri içindən keçmək üçün sağ tərəfə gedəcək. Bəlkə bu, o tərəfə getmək əvəzinə o tərəfə getməyə başlayır. Sadəcə iki qabı birləşdirən bu tüneldən keçir. Və o, orada qalacaq, elə deyilmi? Və bu, hələ də ətrafda sıçrayacaq. Onun biraz geri qayıtma ehtimalı var. Amma burada hələ şəkər hissəcikləri oradakından daha çoxdur. Beləliklə, bunların birinin o tərəfə getməsindən daha çox bunlardan birinin o tərəfə getmə ehtimalı var. Beləliklə, bunu qazilyon dənə hissəciklərlə etdiyinizi təsəvvür edə bilərsiniz. Bunu yalnız 4 dənə ilə edirəm. Zaman keçdikcə hissəciklər yayılacaq. Beləliklə, konsentrasiyaları təxminən bərabər olacaqdır. Beləliklə, zamanla burada 2 dənə olacaq. Ancaq yalnız 3 və ya 4 və ya 5 hissəciklə qarşılaşdığınız zaman bunun baş verməməsi ehtimalı var. Ancaq bunu qazilyon ədəd ilə etdiyiniz zaman və onlar çox kiçik olduqda bu çox yüksək bir ehtimaldır. Ancaq hər halda bu bütün proses yüksək konsentrasiyalı bir qabdan aşağı konsentrasiyalı bir konteynerə keçdik. Və hissəciklər yüksək konsentrasiyalı konteynerdən aşağı konsentrasiyalı konteynerə yayılmış olur. Beləliklə dağıldılar. Bu diffuziyadır. Və yalnız diffuziya fikri ilə istifadə olunan bəzi başqa sözləri öyrənməyimiz üçün başladığımızda bunun daha yüksək konsentrasiyası var idi. Sol tərəfdəki konteyner daha yüksək konsentrasiyaya sahib idi. Hamısı nisbidir, düzdür. Bundan daha yüksəkdir. Və bu, burada daha aşağı konsentrasiyaya sahib idi. Və bu şeylər üçün sözlər var. Yüksək konsentrasiyalı bu məhlula hipertonik məhlul deyilir. Hiper ümumiyyətlə çox şeyə sahib olmaq, həddindən artıq çox şeyə sahib olmaq mənasındadır. Və bu, daha aşağı konsentrasiya hipotonikdir. Bəlkə də qohumlarınızın birinin bir müddət yemək yeməyibsə, hipoqlikemik olduğunu dediyini eşitmiş ola bilərsiniz. Bu o deməkdir ki, onlar özlərini sərxoş hiss edirlər. Onların qan dövranında kifayət qədər şəkər yoxdur və huşlarını itirmək üzərədilər. Bu səbəbdən yemək istəyirlər. Bir şirniyyat çubuğunuz varsa, bəlkə də hiperqlisemiksiniz ya da ümumiyyətlə sadəcə hipersiniz. Beləliklə, bunlar bilmək üçün yaxşı prefikslərdir. Lakin hipertonik bir çox həll ediciniz var. Yüksək konsentrasiyanız var və sonra hipotonikdə çox həll olunan maddə yoxdur. Beləliklə, aşağı konsentrasiyaya sahib olursunuz. Bunlar bilmək üçün yaxşı sözlərdir. Ümumiyyətlə, diffuziya, burada olduğu kimi diffuziya üçün heç bir maniyyə yoxdursa, hipotonik məhlula konsentrasiyanın daha az olduğu hipoya gedə bilsələr, həll olunan maddəni yüksək konsentrasiyadan və ya hipertonik məhluldan getməsini təmin edəcəksiniz. İndi burada maraqlı bir təcrübə edək. Diffuziyadan danışdıq və indiyə qədər həll olunan maddənin diffuziyası haqqında danışdıq, düzdür? Və ümumiyyətlə, bu həmişə belə deyil. Mümkün qədər əhatəli olmaq istəyirsinizsə, həll olan maddə az olanıdır, həll edici daha çox olandır. Və ən çox yayılmış həll edici su olmağa meyillidir. Ancaq su olması lazım deyil. Bir növ spirt ola bilər. Bu civa ola bilər. Bütöv bir molekul dəstə ola bilər. Lakin əksər bioloji və ya kimyəvi sistemlərdəki su ən tipik həll edici olur. Başqa şeylərin həll olduğu şey budur.
Ancaq səyahət üçün həll olunan maddələrin çox böyük, amma suyun kifayət qədər kiçik olduğu tuneliniz varsa nə baş verir? Gəlin o vəziyyəti düşünək. Bunun haqqında düşünmək üçün maraqlı bir şey edəcəyim. Gəlin deyək ki, burada qabımız var. Əslində bir qab belə çəkməyəcəyim. Deyək ki, bir qədər su olan xarici mühitimiz var. Bu xarici mühitdir və sonra membran var. Su bu membrandan girə və çıxa bilir. Yəni, yarı keçiricidir. Yaxşı, bu su üçün keçiricidir. Lakin həll olunan maddə membrandan keçə bilməz. Belə deyək ki, həll olunan maddə şəkərdir. Beləliklə, xaricdə və eyni zamanda membranın içində suyumuz var. Yəni, bunlar kiçik su molekullarıdır. Bu, tam burada membrandır. Və gəlin deyək ki, yenidən bəzi şəkər molekullarımız var. Sadəcə şəkəri seçirəm. O, hər şey ola bilərdi. Beləliklə, burada biraz daha böyük olan bəzi şəkər molekullarımız var. Və ya daha böyük ola bilər. Əslində, onlar su molekullarından çox böyükdürlər. Bir dəstəniz var və mən yalnız 4 dənə çəkirəm. Ancaq bunlardan qazilyon dənə var, düzdür. Daha çox su molekuluna sahibsiniz. Sadəcə şəkər molekullarından daha çox su molekullarına sahib olduğunuzu göstərməyə çalışıram. Və bu membran yarı keçiricidir. Keçiricilik şeylərin keçməsinə imkan verdiyi mənasına gəlir. Yarı keçiricilər tamamilə keçirici olmadığı mənasına gəlir. Yəni, yarı keçiricidir. Bu çərçivədə suyun membrandan keçməsinə icazə verdiyimi deyirəm. Beləliklə, su keçə bilər, ancaq şəkər keçə bilməz. Şəkər çox böyükdür. Deməli, həqiqi membranın özünə yaxınlaşsaq, bəlkə də membran belə görünər. Bu membranı yaxınlaşdıracağam. Beləliklə, membranda kiçik dəliklər var. Buna oxşayır. Və bəlkə də su molekulları bu ölçüdədir. Beləliklə, bu dəliklərdən keçə bilərlər. Beləliklə, su molekulları dəliklərdən irəli və geri gedə bilər. Lakin şəkər molekulları bu qədər böyüklükdədirlər. Yəni, o çuxurdan keçə bilmir. Aralarından geri və irəli getmək üçün, buradakı açıqlıq üçün çox böyükdürlər. İndi bu vəziyyətdə nə olacağını düşünürsünüz? Hər şeydən əvvəl gəlin terminologiyamızı istifadə edək. Unutmayın, şəkər bizim həll olan maddəmizdir. Su bizim həlledicimizdir. Yarı keçirici membran. Membranın hansı tərəfində daha çox və ya daha az həll olan maddə konsentrasiyası var? Yaxşı, içəridə var. İçərisi hipertonikdir. Xarici hissə daha az konsentrasiyaya sahib olduğundan hipotonikdir. İndi bu açıqlıqlar kifayət qədər böyük olsaydı, biraz əvvəl danışdığımıza əsaslanaraq bunlar ətrafa sıçrayır. Su hər istiqamətdə hərəkət edir və bərabər ehtimal və ya əslində bu barədə biraz sonra danışacağım. Hər şey geniş açıq olsaydı, bərabər ehtimal olardı. Amma geniş açıq olsaydı, bunlar sonunda yollarını bu tərəfə salacaqlardı və ehtimal ki, nəticədə bərabər konsentrasiyalar olacaqdı. Beləliklə, yüksək maddə konsentrasiyasından aşağı maddə konsentrasiyasına doğru ənənəvi diffuziyanız olacaqdı. Ancaq bu vəziyyətdə bunlar bu hissəyə sığmazlar. Yalnız su geri və irəli gedə bilər. Bunlar burada olmasaydı, suyun bu istiqamətdə getmək ehtimalı onların bu istiqamətdə getməyinə bərabərdir. Tamamilə bərabər ehtimal. Ancaq bunlar sağ tərəfində olduğu üçün və ya bu vəziyyətdə membranımızın içərisində. Bu, böyüdülmüş membranımızın içidir. Bunlar dəliklərə yaxın mövqedə ola bilər. Suyun dəliklərin yaxınında olma ehtimalı bir qədər daha azdır. Bu səbəbdən suyun içəri girə biləcəyi ehtimalı suyun çıxışından daha çoxdur. Və bunu daha çox aydın şəkildə demək istəyirəm. Bu şəkər molekulları burada olmasaydı, şübhəsiz ki, suyun hər iki tərəfə getməsi eyni dərəcədə mümkündür. İndi bu şəkər molekulları buradadır. Bu şəkər molekulları sağ tərəfdə ola bilər. Onlar qarşısını ala bilər. Düşünürəm ki, bu barədə ən yaxşı belə düşünə bilərsiniz. Çuxura yaxınlaşmanın qarşısını alır. Çuxurdan heç vaxt özləri keçə bilməyəcəklər və hətta çuxurun qarşısını tutmayacaqlar. Ancaq təsadüfi istiqamətdə gedirlər. Beləliklə, su molekulu yaxınlaşsaydı, hamısı ehtimaldır. Və milyonlarca molekullarla qarşılaşırıq. Çölə çıxmağın qarşısını almaq ehtimalı daha yüksəkdir. Ancaq çöldən gələn su molekulları içəri girməyə mani olan bir şey yoxdur. Buna görə içəriyə bir su axınımız olacaq. Yəni bu vəziyyətdə yarı keçirici membranla suyunuz olacaq. Xalis içə doğru su axınınız olacaq. Beləliklə, bu bir növ maraqlıdır. Hipotonik vəziyyətdən hipertonik məhlula axan həlledicimiz var. Ancaq bu, yalnız həll olan maddə hipotonikdir.
Ancaq suyu əksinə çevirsəniz, həlledici kimi şəkərdən istifadə etmişsinizsə, sonra deyə bilərsən ki, yüksək su konsentrasiyasından aşağı su konsentrasiyasına gedirik. Ağlınızı çox qarışdırmaq istəmirəm. İnsanların ağlını qarışdıran budur. Ancaq nə olacağı haqqında düşünün. Hansı vəziyyətdə olursa olsun, məhlul konsentrasiyanı tarazlaşdırmaq üçün çalışacaq. Hər iki tərəfdəki konsentrasiyaları mümkün qədər yaxın etmək. Və bu sadəcə sehir deyil. Məhlul bunu bilirmiş kimi bir şey deyil. Hər şey ehtimallarla və bu ətrafa dəyən şeylərə əsaslanır. Lakin bu vəziyyətdə suyun qaba axma ehtimalı daha yüksəkdir. Yəni əslində o, maddənin şəkərin az konsentrasiyası olan tərəfindən, məhlulun az konsentrasiyasından, hipotonik tərəfdən gedəcək və əslində bu şey uzana biləndirsə, daha çox su axmağa davam edəcək və bu membran uzanacaq. Burada çox detallara getməyəcəm. Amma bu su fikri həlledicinin. Əgər bu halda su həlledicidirsə, suyun yarı keçirici bir membrandan yayılması buna osmoz deyilir. Yəqin ki, osmozu öyrənərkən işitmişsiniz. Başınıza bir kitab qoysanız, bəlkə də beyninizə sızacaq. Bu sözün gəldiyi yerdir. Konsentrasiyaları daha bərabər etməyə çalışmaq üçün suyun membranlarından süzülməsi fikri. Yəni siz desəniz ki, yaxşı, burada yüksək konsentrasiya, burada aşağı konsentrasiya var. Burada membran olmasaydı, bu böyük molekullar çıxardı. Amma burada yarı keçirici membran olduğu üçün edə bilməzlər. Beləliklə, sistem sadəcə ehtimal olaraq, burada sehir yoxdur, konsentrasiyanı tarazlaşdırmaq üçün daha çox su girəcəkdir. Nəhayət, bəlkə də burada bir neçə molekul varsa, burada o qədər də yüksək konsentrasiya olmasa, nəhayət hər şeyin tam olaraq reallaşmasına icazə verildiyi tədqirdə o qədər çox olduğunuz nöqtəyə gələcəksiniz. Sağ tərəfdəki kimi, bu tərəfdə də yüksək konsentrasiyanız var. Çünki bu sağ tərəf su ilə doldurulacaq və bəlkə də daha böyük bir həcmə çevriləcəkdir. Və sonra bir dəfə də bir su molekulunun sağa və sola getmək ehtimalı eyni olacaq və bir növ tarazlığa çatacaqsınız. Ancaq bunu çox aydın etmək istəyirəm. Diffuziya hər hansı bir hissəciyin daha yüksək konsentrasiyadan getməsi və daha az konsentrasiyaya sahib olan bölgəyə yayılması fikridir. Osmoz suyun yayılmasıdır və ümumiyyətlə suyun bir həlledici kimi yayılmasından danışırsınız. Və həll olunan maddənin yarım keçirici membrandan keçə bilmədiyi vəziyyətdir. Hər halda ümid edirəm, bunu tamamilə aydın və faydalı tapdınız.